Hər kəs ömründə bir dəfə də olsa hardan yaranıb hara gedəcəyini düşünür. Bəs sizcə, indiyə qədər yeganə həyat olan planet kimi tanınan yer kürəsi necə yaranıb? Yerin yaranmasının günəş sisteminin formalaşmasından asılı olduğunu düşünmək elə də qeyri-adi deyil. Planetimizin formalaşmasının təxminən 4,6 milyard il əvvəl günəş sistemində baş verən prosesdə başladığı güman edilir. Yerin ilk fazaları günəş ətrafında qaz və toz buludunun cazibə qüvvəsinin təsiri ilə bir araya gələrək yaranıb. Bu prosesdə qaz və toz buludları da yanmağa başlayıb. Sonrakı proseslərdə isə planetimiz meteoritlər, asteroidlər və kometlər kimi cisimlərlə birləşərək böyüməyə davam edib. Bu toqquşmaların intensivliyi yer səthinin əriməsinə və ərimiş materialın cazibə qüvvəsinin təsiri altında daha ağır metalın nüvəyə doğru çökməsinə səbəb olub. Araşdırmalara görə, yer kürəsinin yaranmasının ilkin mərhələsində təbii fəlakətlər tez-tez baş verirdi. Baş verən vulkan püskürmələri, zəlzələlər və meteorların zərbələri kimi hadisələr yerin səthini formalaşdırmış və həyatın təkamülünə təsir göstərmişdi.